Erməni hərbçilər tərəfindən əsir götürülən iki azərbaycanlı gənc Amin Musayev və Bayram Kərimov saxdılar. Bu barədə məlumatı Anna News'un Telegram kanalına istinadən xəbər veririk. Məlumata görə Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri onlarla görüş keçirib. Xatırladaq ki, Amin Musayev və Bayram Kərimovun döyüşlərdən sonra Ukraynalı jurnalist Aleksandr Xarçenko və erməni əsgərlər tərəfindən ilkin tibbi yardım göstərildiyini əks etdirən videolar yayılıb. Bunun ardınca isə onlardan birinə maşının içində zoraki davranıldığını göstərən videoda yayılıb.